Hara gedirsiz oğul? Ayta, biz gəzməyə gedirik. Ola bilər ki, axşam gəlmədik. Ola bilər heç axşam mən də sağ çıxmayım mən balam. Elə niyə danışırsan, ey Ayta? Üstünüzə sağlıq. Ürəyim bərk məni narahat edir. Gedin mən balam, sağ salamat. Ayda, getməyək də. Ayta, getmirik, yaxşı. Yox oğul, nə danışırsan? Geyinmisiniz artıq. Gedin dincəlin mən balam. Mən keçim biraz uzanaram. Yox, yox Ayta, sənə belə qoyub gedə bilmərəm, ey mən. Uzan başladım, uzan gəlirəm, narahat olma. Biz söz danışmışıq axı. Hadi, vəziyyəti yaxşı durdu, onu belə qoyub gedə bilmərəm, axı görmürsən pisdir. De otağa gəlsin. Dəniz qırağına gedirlər mənə üçün. Zaqar eləyəcəklər. Heç yerim bağlamır. Yaxşıdır, yaxşıdır. Ay, şapalaq vurur ona. Yes.